Bugün xeyriyyəçi, ictimai xadim Hacı Zeynalabdin Tağıyevin doğum günüdür. Hacı Zeynalabdin Tağıyev 1823-cü ildə, bəzi mənbələrə görə 1838-ci ildə Bakıda kasıb başmaqçı ailəsində anadan olmuşdur. Anası Ümmü xanım Zeynalabdinin 10 yaşı olanda vəfat edir. Kiçik Zeynalabdin uşaqlıqdan təmkinli və zəhmətkeş idi. 10 yaşında atası onu bir bənnanın yanına usta köməkçisi işinə qoyur. 12 yaşına çatanda o artıq daş yonurdu. 15 yaşında ikən bənnalıq etməyə başlamışdır. Bir müddətdən sonra dikinti ustası və təşkilatçısı kimi tanınmağa başlayır. Sonradan o özünü ticarətdə və yüngül sənayedə də sınayır. 1870-ci ildə iki qazanxanadan ibarət kerasin zavodu tikdirir. Tağıyev 1873-cü ildə iki nəfərlə şərik olub, Bibi Heybətdə icarəyə torpaq götürür. Avadanlıq alır və usta tutub, quyu qazdırmağa başlayır. Gün bə gün xərclər artır, neft görünmür. Şəriklər ümidlərini itirir, öz paylarını satmağa müştəri axtarırlar. Axırda hacı özü onların pulunu verir, buruğa və yerə hiyələnir. İş daha da ağır gedir. Nəhayət quyu gözlənilmədən fontan vurur. Bununla da baş maqçı Tağının oğlu Zeynalabdin milyonçu Tağıyevə çevrilir. Zeynalabdin Tağıyev həm neft maqnatı, həm dəyirman sahibi, həm fabrikant, həm böyük balıq sənayesi işçisi, ticarət və yük gəmiləri, həm də Quba ətrafında böyük meşələrin sahibi olub. 1901-ci ildə 300 min manatlıq vəsait sərf eləyərək Bakıda ilk qızlar məktəbi tikdirir. Bütün Zaqafqaziyada yeganə qızlar məktəbi idi. Hacı Zeynalabdin Tağıyev iki dəfə ailə həyatı qurub. Birinci həyat yoldaşı öz əmisi qızı Zeynəb xanım olub. İkinci həyat yoldaşı isə general leytinan Baba Kişi bəy Ərəbliniskinin qızı Sona xanım olub. Hacı Zeynalabdin Tağıyev 1924-cü il sentyabrın 1-də 101 yaşında vəfat edib. Vəsiyyətinə uyğun olaraq Mərdəkanda dəfn edilib.